Paytaxt küçələrində bugün fərqli ab-hava var idi. Rəngarəng retro maşınlar yollara bir başqa gözəllik verib. Ənənə şəklini alan bu dəfəki yürüşdə hansı avtomobillərin iştirak etdiyini süjetdən biləcəksiniz. Kimisi yaxınlaşıb şəkil çəkdirir, kimisi isə avtomobillərin tarixi ilə maraqlanır. İlk sahibi kim olub, neçənci ildə istehsal edilib və s. Nə qədər bizdə retro maşınlarımız var, şəhərdə çoxsunu biz yığmışıq bir dənə kluba. Hər dəfə yığışırıq, yürüyüşləri keçirdirik, vaxt keçirdirik bir yerdə biz, çox maraqlı keçir. Yəni, insanlar da görür ki, bizdə məsələn maşınlar, köyünə dədə-babadan qalmış maşınlar ideal vəziyyətdədir. İştirakçıların çoxu avtomobillərin onlara atası və ya babasından yadigar qaldığını deyir. Bu səbəbdən də həmin avtomobillərə xüsusi diqqət yetirilir. 14 ildir birinci maşında, yəni üzərində sürməyə gəlmiş, istifadə, hələ də istifadə edirik. Satmaq niyyətimiz də yoxdur. Allah nə ömür versə, o ömrə qədər indi istifadə edəcəyik maşından. Avtomobilin maski biz 412, 1977 istehsalı. Atamın yadigarıdır belə pismasın sözü. 77-ci ildən saxlamışıq onu, yəni pis maşın deyil. Retro avtomobillər uşaqdan böyüyə hər kəsin maraqlı səbəb olub. İki xoşuma gəlir. Bugün bizim üçün çox maraqlı bir gündür. İki komandanın belə deyim, yığışması və onların bir görüş və yürüş keçirməsidir. Həqiqətən çox maraqlıdır. Nəhayət gözlənilən an gəlir və avtomobillər yürüşə başlayır. Qeyd edək ki, hər il ənənəvi olaraq təşkil edilən retro yürüş Qurban Bayramına həsr olunur.